Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Şimal şərq küləyi akşam şimal qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 19-22, gündüz 26-31, Bakıda gecə 19-21, gündüz 29-31 dərəcə isti olacaq. Atmosfer təzyiqi 756 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq və dağətəy rayonlarda şimşək çıxacaq, ara bir yağış yağacaq. Gecə və səhər duman olacaq. Şərq küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 17-21, gündüz 30-35, dağlarda gecə 7-12, gündüz 15-20 dərəcə isti olacaq.